Salam. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər. Kanalımızda hər dən bunu da bacarmaq lazımdır adı altında videolar yerləşdirirəm. Əslində bu praktiki sul adlanır. Burada pis olan bir şey yoxdur. Abituriyentə bu işləri aşılamaqdır məqsədim. Normalda bildiyiniz kimi ə, mənim canlılar, misal üçün saatlarla davam edən canlılar və yaxud ə, hazırladığım sınaqlar, kanala yerləşdirdiyim sınaqlar və yaxud mövzular demək olar ki, məndə açıq aparılır. Mən sevmirəm variantı həmişə bunun əksini olmuşam. Amma yenə deyirəm, ən yüksək bal toplayan abituriyent belə baxan kimi inanın ki, variantı görə bilir əslində. Amma onun riyaziyyatını yazaraq özünü sübut edir. Ayırdan da məsələn baxan kimi variantı görür. Mən indi bu dəqiqə o sual o abituriyent ən yüksəbal toplayan abituriyentə versəm, o variantı həmin görəcək. Ona görə o hissləri mən sizlərə də aşılamaq məqsədi ilə bu videoları hazırlayıram. Baxaq. Bu şol 10-cu sinif proqramasındandır və blok səviyyə sayılır. Buraxılış imtahanı deyil. Ə Bir çox abituriyentin çətin hesab elədiyi sualdır, inanın. İndi baxın mən burada nə edəcəm. X. X-ə 1 dərəcə qoyuram, dərəcə. Çünki qiymətini, y-nin qiymətini tapmaq üçün normal bir dərəcə qoyuram əlbəttə. Nə qədər ə, yaxşı dərəcə olsa, daha yaxşıdır, o qədər yaxşıdır. Mən 180 dərəcəni seçirəm. Niyə? 180 dərəcə seçəndə y daha özünü elə bil yaxşı göstərir. Yəni x-ı 180 dərəcə qoyanda fikir verin, kosinus kvadrat 180 dərəcə minus kosinus 180 dərəcə, yəni abituriyent trigonometriyanı nə qədər bilməsə də, ən azından kosinus 180 dərəcənin qiymətini dəqiq bilir və mən -1 kvadratı müsbət 1 və üstə gəl 1 2-yə. Yəni y 2-yə bərabər olur x 180 dərəcə olanda. Amma variantlara nəzər salanda baxın bu parçada 2 yoxdur. Çünki normalda qiymətlər çoxluğu tələb olunur və abituriyent bilir ki, qiymətlər çoxluğu y-nin alacağı aralıqlarıdır. Yəni variantda göstərilmiş parçalar y-nin daxil olduğu parçalardır. 2 variantında 2 yoxdur. Deməli bu deyil. B variantında da 2 yoxdur, -1 bir, bir parçasında. A variantında da 0 bir parçasında 2 yoxdur, demə? 3 dənə variantı çıxartdıq. İndi bir dənə dərəcə qoyaq. Yenə bir sərfəli dərəcə qoyaq deyək ki, 60 dərəcə ən yaxşı versiyadır. Çünki 3-cü qrup abituriyent belə onun qiymətini bilir əzbərdən ən azından. X-ə 60 dərəcə qoyanda uşaqlar fikirlərin Kosinus 60 dərəcənin qiyməti -də 1/2-dir. Kvadrat var deyən istində 1/4 - 1/2 və -1/4 alınır. Deməli variantlara nəzər salanda -1/4 yerdə də, -də yoxdur və B variantı doğru cavabdır. Çünki həmin parçada gördüyünüz kimi -1/4 var. Bu sual belə baxanda abituriyentin bir çox abituriyent üçün problemdir. Amma mən burada bir dənə hərəkət. Bax bir dənə hərəkətə bu sualın variantını təyin eləyəcəm. X-a yenə deyirəm yaxşı bir dərəcə qoyaq. Yəni e, elə bir dərəcə qoyaq ki, y-nin qiyməti biraz kəsrli olsun. Biraz daha öyrənmək e, üçün variantı işlənəcək bir yaxşı bir ədəd alınsın ki, onu adına. Deyək ki, x-a 30 dərəcə qoyaq. Yəni 30 dərəcəni ən azından 3-cü qrup abituriyent də bilir. Yəni x-i 30 dərəcə qoyanda oşalır. E, sinus kvadrat 30 dərəcə və e, üstə gəl 1 böl kosinus kvadrat 30 dərəcə və e, sinus 30 dərəcənin qiyməti -də 1/2-dir. Yenidirəm, abituriyent bunu bilir, nə qədər trigonometri bilməsədə kvadratı 4/1 1-i 4/1-ə böləndə 4 üstə gəl burada da qoşursunuz 30 dərəcənin qiyməti kökəc/2 kvadratı 3/4 1-i 3/4-ə böləndə 4/3 və 1 tam 3/1 və 4 üstə 1 tam 3/1 5 tam 3/1 diqqət edin variantlara 5 tam 3/1 yalnız bir variantda irələr yalnız bir variantda burada yoxdur 0 4 parçasında 5 tam 3/1 yoxdur yerdə də yoxdur gördüyü. Yəni B variantı həmin, amma bunun riyaziyyatını yazsam problem yoxdur, yazarıq. Amma video o anlamı da şumur yana. Yəni, mən bu sualı dəfələrlə özüm kanalda riyaziyyatını göstərmişəm. Amma burada bircə dənə 30 dərəcənin qiymətini yenə deyirəm. Abituriyent nə qədər bilməsə, onu bilir. Onunla biz e, oblastı, yəni qiymətlər çoxluğunu, yəni y-ın daxil olduğu parçasını təyin edə bildik. Bu tip suallar da. Deyək ki, yenə mən burada alfa-ya 1 dərəcə qoyacağam. Yenə deyirəm. Elə bir dərəcə seçək ki, məsələn, biz 90 dərəcə seçsək, bu variantlar bizi aldadar. Çünki ikisi də bir olar, çıxış eləyə bilmərik. Aydın oldu? Ona görə alfanız keçəndə biraz daha məntiqli, daha diqqətli, daha hökümlü Mesela gelin alfanı 30 derece seçeyim. Çünkü 30 derece koyanda en azından bu variantlar özünü eyni aparmır. ki. Alfaya 30 derece koyanda burada, burada ve burada. Fikir verin. Alınır tangens kvadrat pi bölü 2 30. Yani 60 derece. Üstte gel. Sinus kvadrat pi alfa. Yani 150 derece. Üstte gel. Sinus kvadrat 270 derece üstte 30. 300 dərəcə. kvadrat var. Tanqes 60 dərəcənin qiymətini abituriyent çox rahat bilir və kök altında 3-dür, kvadratı 3. Üstə sinus 150 dərəcəyində yenə deyirəm, nə qədər də bilməsə onu bilir, 2/1-dir və kvadratı 1/4 və sinus 300 dərəcənin də qiyməti 360-dan 3 çıxırıq, 60 qalır. Onun da qiyməti kök3/2 və kvadratı 3/4. 4/3 də 4/3, 4/4, 1, 3/1, 4, 4, 4, 4 alınır. İfademizin qiyməti və alfa-ya 30 dərəcə qoyanda 4 alınması lazım olan variantı seçirik. Baxan kimi görünür. A deyil, çünki orada alfa-ya 30 qoyanda sinüs 30-un kvadratı 1/4 eləyir. C də deyil, çünki orada alfa-ya 30 dərəcə qoyanda kök3/2 kvadratı 4 eləmir. Bu da değil çünkü alfa 30 derece koyan e, burada 1 bölü kuşunuz kvadrat 30 derece yani 1 bölü kökte 3 bölü 2'nin kvadratı yine 4'e ilerlemiyor. Bu da değil çünkü Katangiz 30 kök kıymeti köktü kvadratı 3'de ve B variantıdır. Çünkü B varian'tında gösterilmiş ifadede Alfaya 30 derece koyan doğrudan da yine diyorum sinüs 30 derecenin kıymeti 2'de 1'di yani orada 1 bölü 4'de 1 yani 4 alınır. Anladın mı? Nəbətis sualı. Sindi, baxın mən bunu açıq yerləşdirmişəm. Yəni bu sual e, variantlı bir sualdır rasionall ifadələrdə 8-ci sinifdə. Bunun riyaziyyatına baxsam, görə yazam, yazam, yazam. Amma bunu bilirsiniz, bəzi uşaqlar var ki, bu hissələr onlara aşılanmayıb. Aşılansaydı bəlkə onlar da bacarardı. Yəni bəzi uşaqlar elə bilik ki, elə hiss yoxdur. E, Başımın sualı riyaziyyat, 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 yenə deyirəm bu. Mən də onun tərəfdəyəm, əlbəttə. Öz dərslərimə belə illərdir ki, açıq aparıram. Toplu, qətiyən dərsdə məndə icazə verilmir. Mən ləfədə suallar yazıram açıq. Yəni ya, sadəcə bu hisslərə aşılıyıram. Çətinə düşəndə aydınlımı? Tamam. Bu ifadəyə baxanda və əslində 5 görünür. Niyə? Çünki 5 üstə 5də 1, 5.2 eləyir. Yəni ama 5 deyil. Niye? Çünki B 0 və 1 arasında yerləşməlidir. Yəni sənin seçdiyin B, yəni P5dir. Tamam. 5 və 5 də olur, amma şərti ödəmir. Yəni sənin seçdiyin B 0 və 1 arasından olmalı və burada da yerinə qoyanda P-nin yerinə bərabər 5.2 alınmalıdır. O mənada da İnanmayın ki, mən o hisləri aşılıyıram. Çünki baxan kimi görsənir, əziz abituriyent, hər dəfə baxmaq lazımdır. Elə hər şey yazmaqla deyil, baxmaq lazımdır, məntiqi, baxış lazımdır. P = 1/5-i görmək problemdir. Yəni P-yə 1/5 qoyanda 1/5 üstə gəl 1/5-i, yəni 5 elə normaldır və o toplam 5-də gəlir. Aydınım? Yəni 1/5-i görmək çətin deyil. Onu baxsan görəcəksən, amma başladım riyaziyyatı xəbərin olmunmayacaq. Aydın. Yəni o mənada B5-də bir seçəndən sonra, burada 1/5 qoyuram B hərfinin yerinə, 1/5 - 1/5, yəni 1/ 1/5/5 e, beş olur. 1/5 0.5 - 4.8 alınır. Doğru cavab budur. Bu sual Yenidirəm. Bu sual yəsax, riziyat, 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 amma baxan kimi dönürsə, yenidirəm, bəs uşaqlar baxmır. Mənim də məqsədim odur. Yəni hərdən baxmaq lazımdır. Yəni baxmır. Yaxşı baxmır. Gözəl. Yenidirəm, mən də onun tərəfdarıyam. 2 olmasaydı burada 3 olsaydı belə riziyat, riziyat, amma yenə də aritmetik alaqar. Baxmaq lazımdır. Deyək ki, bu misal olmasın. Ümmiyyətlə gəbəli imtahan və ya buraxılış imtahanı düşən suallar riyaziyyat riyaziyyat amma bəzən baxış tələb eləyir. Birinci addım o suala baxar, sonra başlayar. Ay da də bax. Bax, mənim məqsədim o hissləri aşlamaqdır sizə. Tamam. İndi bu e, tənliyə baxsa, yenə deyirəm riyaziyyatına başlayan başlayacaq, amma dəyi xəbəri yoxdur ki, burada x1 qoyanda 2 olar. Yəni burada x-a 1 bir qoyanda 1-in kvadratı burada da 1 qoyanda 1 üstə 1 2 olduğu üçün, yəni 2-yə bərabər olduğu üçün ifadəmizin qiyməti, yəni bu ifadənin qiyməti 2-yə bərabər qalır diyenə x 1-dir. Və x 1-dirsə tamam. Qoyaq burada yerinə 1/6 1, 6, 1 ıı, və 1 üstə 1 2 cavab 2-dir. Bu sual. Əslində bu sualı 8-ci sinifdə və bunun riyaziyyatını yazsaq, yazsaq, yazsaq yəni ana birca dənə rəqəmlən birca dənə rəqəmlən aydın də mə deyək ki məsələn normalda m-in yerinə adicə bir pir qoyanda o nə deyir m parametrinin hansı qiymətlərində yəni göstərilmiş aralıqlar m-in daxil olduğu aralıqlardır aydın ə innə pir qoyanda Kvadrat tənliyimiz hansı hala düşür? m-ə 1 qoyanda kvadrat tənliyimiz x2 - 12x + 49 = 0 halını alır və nə qədər abituriyent zəif olsa da, amma kvadrat tənliyi 100 həll etməyi bacarır. Və bu kvadrat tənliyin həlli mə başlasa, ən sadə abitrent elirəm. 100% onun diskriminantını tapacaq. B kvadrat - 4ac-ni çünki əzbər bilir. 144 - 196 baxacaq, a, diskriminant mənfidir. Yəni 196-dan 144 çıxanda mənfəli. Və nə qədər abitrent səhv olsa, diskriminant mənfi alındı, onun boş çoxluq, onun həlli yoxdur. Tənliyin həlli yoxdur anlamını bilir bilir ki diskriminant mənim fonum. Deməli odur. Yəni demə M=1 olanda bu tənliyin həlli yoxdur və o da onu soruşur. Deyil M-in hansı qiymətlərində tənliyin həlli yoxdur? Həqiqətən hey, yox. Hey, hey, hey. Yəni sual sual da gərək belə deyim, mənasını tutasan. Bu nə istəyir? Elə riyaziyyat riyaziyyat yazmaqla deyil. Bir bax. Sualı oxu. Suala gir. Sualın mətninə gir. Bak gör nə deyir. O sənə deyir ki, əmin elə qiymətlərini tap ki, kvadrat tənliyin həlli olmasın. Yenə deyirəm, ən sadə abitrident bilə kvadrat tənliyə bilər və diskriminant mənfi olanda onun kökü yoxdur, bilir. Və deməli n1 olanda bax bu verilmiş tənliyin kökü olmamış. Və bir yalnız bir variantda göstərilib. A variantında. Nə burada bir var, nə burada bir var, nə burada bir var. Bu, yəni boşsuqluqdur, yəni heç bir qiymətində demək istəyir, amma A variantında mənfi -12 2 aralığında 1 yerləşir. Yəni m1 olanda bu telin 50 olmur. Çünki onun diskriminantı mənfi olur. Baxın, 6 dənə sual təqdim elədim. 2-ci videomuzdur sayca və izləyicilərimə də təşəkkür edirəm ki, bəyənirlər, məni ruhlandırırlar, məni daha da həvəsləndirirlər. Təşəkkür edirəm hər birinizə. Sağ olun uşaqlar. Özünüzə yaxşı baxın. Dərslərinizə yaxşı baxın.